Keçən ilin yay aylarında bir grup şəxs Azərbaycan Respublikası Baş Prokurorluğu yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsi önündə toplaşaraq aldandıqlarını bildirmişdilər. Şikayetçilər Hasil MTK'ya ev almaq üçün pul ödədiklərini, ancaq şirkətin onları aldatdığını və pullarını mənimsədiyini deyirdilər. Sakinlər o zaman Korrupsiyaya İdarəsində onların heç kimin qəbul etmədiyini də söyləyirdilər. Aradan keçən müddət ərzində isə problemin həlli istiqamətində əməli tədbirlərin görülməsi ilə bağlı elə şikayetçi sakinlərin özləri tərəfindən sevindirici xəbər verildi. Belə ki, onlar artıq Korrupsiya İdarəsinin işə obyektiv yanaşması nəticəsində yeni binanın tikintisinə başlandığını bildirdilər. Biz Hasil MMC-nin sakinləriyik. 279 sakinin adından danışırıq. 2006-cı ildə almışıq, pulumuzu ödəmişik. 2009-cu ildə bizi Xəmsiyə göndəriblər. Hayandan yanı gedmişəm Xəmsiyə. Xəmsiyədən də bizi 2011-ci ildə bura Hasilə götürdüblər ki, sizə burada ev tikirik. Amma heç bir nəticəsi olmamışdı. 2016-cı ildə bütün sakinlərlə birləşdik. Allah'a şükür, Korrupsiya İdarəsinə çox böyük təşəkkürlərimizi bildiririk. Bizim köməyimizə, səsimizə səs verdilər. Arxamızda durdular. Zərər çəkmiş sakin Əliyev Əlif. Bütün sakinlərimizdən göz aydın olsun deyirəm. Allah'a şükür ki, bugün işimizə başladı və bizə köməkliyi keçən, əsasən başda prezidentimiz olmaqla, Korrupsiyanın rəisi Kamran Əliyev və Əli Nağıyev yoldaşı, orada bəzi yoldaşı, bütün bizə köməkliyi keçən yoldaşların hamısını öz təşəkkürümüzü bildiririk. Bugün şəxsən mənim sevinç göz yaşlarım axıb. Niyə? Ona görə ki, biz neçə illər bu binanın həsrətində olmuşuq. Bu binanın həsrətində olan insanlara bugün göz aydınlığı vermək istəyirəm. Bugün bizim binamızın təməli qoyulur. Olsa burada işləmə. Bunun əksini ki, budur.